Salam əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bu gün sizlərə Xırdalan şəhərindən Təzə Bazarın yaxınlığında yerləşən 12 mərtəbəli binanın 3-cü mərtəbəsində 85 kvadrat 2 otaqlı mənzilindən tanış eləməyə gəlmişik. Mənzilimiz çıxarışlı mənzildir. Mənzilin çəkilişinə başladıq qonaq otağından. Qonaq otağı ilə sizi tanış eləyirəm. Mənzil, yəni özü üçün təmir olunmuş mənzildir, şəxsi mənzildir. Hörmətli izləyicilər, gördüyünüz kimi bu mənzilin qonaq otağıdır. Bura dəhlizidir. Ümumi dəhlizi ilə tanış edirəm sizi. Bu dəhliz hissəsidir. Burada belə böyük, geniş bir mətbəxi yerləşir. Daxil oluruq mətbəxinə. Gördüyünüz kimi mətbəxidir. Bu böyük bir eyvanıdır. Bu eyvan hissəsidir. Kombi sistemi var. Qazı, işığı, suyu, bütün kommunal xəttləri mövcuddur, hörmətli izləyicilər. Buradan da daxil oluruq yataq otağına. Belə böyük, geniş bir yataq otağı var. Hörmətli izləyicilərimiz. Bu sanitar qovşağıdır. Ayrı-ayrılıqdadır. Belə bir duş kabinası var. Mənzil mərkəzdə yerləşir. 2 nömrəli 9 nömrəli məktəbə yaxın. 119 nömrəli marşrut xəttinin üzərində yerləşir. Tam ideal bir vəziyyətdədir. Şəxsi təmir olunmuş mənzildir, hörmətli izləyicilərimiz. Kubçalı mənzildir. Bir daha vurğulayıram, qanuni 2 otaq 85 kvadratdan ibarətdir. Bugünlük bu qədər. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Sizin də satışda mənziliniz varsa bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satışını həyata keçirdə bilərik. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Hələlik, sağ olun, var olun.